Axşamınız xeyir olsun, dəyərli tamaşaçılar. Reaksiya TV-nin efirində siyasi reaksiya verilişinin növbəti canlı yayın buraxılışını izləyirsiniz. İrəliyən dəqiqələrdə təhlükəsizlik məsələləri üzrə ekspert hörmətli İlham İsmail ilə Ermənistan daxilində gedən proseslər, Gürcüstandakı vəziyyətdə bildiyiniz kimi bu xaos hökm sürür. Əhali küçədədir, parlamentdə qanun layihəsinin bu gün növbəti müzakirəsi keçirilib, hələ keçirilirdi veriliş başlamamışdan öncə. Bu və digər məsələləri müzakirə edəcəyik. İlham müəllim, təşəkkür edirəm dəvətimizi qəbul etdiyiniz üçün. Bayramınız mübarək. Bayramınız mübarək. Xoş gördük. Çox yaxşı qeyd etdiniz ki, bugün bayramımızdır. Çox qiymətli bayramdır. Yəni biz 106-cı il dönümünü artıq əvvəlki illərdən fərqli olaraq, yəni həm Xan kəndində bayrağımız sancılıbdır, həm Qazağın işğal altında olan Dörd kəndində bizim bayraqlarımız sancılıbdır. Bundan sonra qalan çox xırda bir problemlər var, onları da həll edəcəyik. İnşallah o məsələlər də öz həllini tapacaq. Başlamaq istəyirəm Ermənistandakı vəziyyətdən. Əgər o küçədə olan aksiya iştirakçıları, onların başında duran idarəçi Baqrat Qalstanyan qeyri-legitim yolla hesab edək ki, hakimiyyətə gəldi. Düzdür, bu çox aşağı bir faizlə bu reallaşa bilər. Amma sonrakı vəziyyət necə ola bilər? Düzdür, Qalstanyan dünən açıqlama vermişdi ki, bundan sonra da Azərbaycanla yəni sülh danışıqları istiqamətində biz hakimiyyətə gələriksə, proseslər olduğu kimi davam edəcək. Hansı ki, dörd kəndin qaytarılmasından sonra bu hadisələr başlamışdı. Tamamilə düzgün buyurursunuz ki, bax, bu baş verən proseslər tutaq ki, gəldi hansısa bir şəkildə hakimiyyət dəyişikliyinə gətirib çıxardı. Ümumiyyətlə, elə onu qeyd edək ki, Ermənistanda nə baş verir? Ermənistanda bəlkə Qarabağla bağlı hərəkatdır, bəlkə Azərbaycandan bağlı hərəkatdır konkretlə. Arxa fonda adımızı çəkirlər Qarabağın da, Azərbaycanın da, amma əsas hakimiyyət orunda mübarizə gedir orada. Hakimiyyət orunda mübarizə gedir və bu mübarizənin önündə keşiş dayansa da, arxa planda kimlərin dayandığı bəllidir. Keçmiş prezidentlər, istəyir Koçaryan, istəyir Sarkisyan. Bunlar Rusiya yönümlü müəyyən qüvvələr və müəyyən dərəcədə də Rusiyanın özü. Yəni ki, siz fikir verin, məhz 26 may öncəsin mitinqdən ki, onu elan eləmişlər ki, çox böyük əzəmətli miting olacaq və o ərəfədə Rusiya səfirinin Kapırkinin Moskvaya çağırılması o bir diplomatik etiraz deyil, daha o sadəcə olaraq bu tərəflərə müəyyən mesaj idi. Yəni ki, göstərişlər verə bilər. Yəni, belə deyək, etiraz eləyənləri ruhlandırmaq xarakteri daşıyırdı. Amma bilirsiniz ki, Rusiya özü də informasiyanı çox dəqiq bilir ki, orada nə siyasi lider var, nə siyasi partiya güc var, nə xalqın inandığı belə bir şəxs var. Deyək ki, alternativ proqramlarla çıxış eləyə biləcək, Paşinyanı əvəz etmək, sadəcə Paşinyanı tənqid etmək deyil ki, ortalığa nəsə qoymaq lazımdır. Yoxdur bunların heç birini. Rusiyada belə deyin, ona görə də siz fikir verirsinizmi? Xüsusi bir informasiya dəstəyindən başqa, mən başqa bir dəstək görmürəm orada. Ona görə də bəzi məsələlərdə, hətta deyərdim ki, Rusiya görəndə ki, vəziyyət gərginləşir, sadəcə olaraq Paşinyanla müəyyən dərəcədə münasibətləri qoruyub saxlamağa çalışır. Və siz deyən kimi, olmadı elə, oldu belə də. Məsəl üçün, bugünləri çox gözləyirlər ki, o Sardarabad memorial kompleksə Paşinyan gələcək, güya ki, Qalstanyanla görüşəcək. Bu da o keçmiş 2018-dəki ssenari kimi ki, Sarkisyanla Paşinyan görüşüb onu istefaya göndərmə məsələsini həll eləmişdi. Bunlar elə bilirlər ki, bu da istefaya göndərəcək. Özünüz gördüyünüz kimi heç gəlmədi də ora. Və bu gəlməmək məsələsinin də izahına fikir verin qarşı tərəfdən, yəni Qalstanyan tərəfindən ki, onu bu sözü, bu əməli özü yox, ismini kənardan deyirlər. Yəni ki, yox ki, qərbdən deyirlər. Də bu məqsədlə çalışdırmaq üçün. Bax, tutaq ki, siz deyən kimi, dəyişikli yolu idi. Qeyri-legitim yolu, hansısa bir yoldan, etiraz yolundan. Səhər Baqrat Qalstanyan gəlib, Ermənistanda ola bilsin ki, hansısa bir prosesləri özləri üçün bilərdilər. Yəni, Paşinyanın etdikləri, nəzərdə tutduqlarının əleyhinə getmək. Paşinyan nəyi nəzərdə tutur? Siz onun 3 gün əvvəl tamaşaçılar deyək, o çıxışı xatırlayırlar yadlarında da. O çıxışda çox tarixi bir çıxış deyərdim mən ona ki, 100 illərlə illüziya yalan üstündə qurulmuş erməni tarixini, erməni tarixini alt üst elədi və dedi ki, bu cür illüziya ömür boyu bizə qonşu tərəflərdən strateji təhlükə yaradacaqdır. Yəni, onlar bizim üçün, bizim simamızda strateji potensial düşmən görəcəklər, potensial təhlükə görəcəklər. Ona görə, onlar gəlib nə edəcəklər? Azərbaycanla sülh müqaviləsi bağlamaq istəməyəcəklər. Bağlamasalar kimə ziyandır? Özlərinə ziyandır. Kommunikasiyalar açmayacaqlar. Açmasınlar, yenə də özlərinə ziyandır.
və yaxud da ki, dörd kəndimi geri qaytaracaqlar, yaxud da Azərbaycanın ərazisində hansısa bir şəkildə hərbi müdaxiləyə mi can atacaqlar? Bu, onların imkanı xaricindədir. Mümkünü deyil. Ona görə də bu, keşişin, belə deyək ki, etiraz mitingi mən deyərdim ki, artıq bugündən etibarən, çoxdan da məlum idi, amma bugün belə deyək ki, elə fiyaskoya uğradı deyə bilədi. Sabahları yenə də çox üzr istəyirəm, zibil qutuları çıxardacaqlar, yolu kəsəcəklər, adını mülki itayətsizlik qoyacaqlar, amma heç bir effekt verməyəcəklər. Özür gördüyünüz kimi, Ermənistan cəmiyyətində o cür dəstək qazana bilmirlər. Paşinyan nə qədər aşağı reytingi olsa da ona qarşı çıxanlara qarşı münasibət daha aşağıda olar, faizi daha çox aşağıda. Ona görə də mən hesab edirəm ki, Paşinyan da bu məsələləri bildiyinə görə, güc strukturlarında ona sədaqətini nümayiş etdirdiyini gördüyünə görə tam arxayındır. Hətta yazdım, bir arada fövqəladə vəziyyət elan etmək məsələsi vardı. Onunla da imtina elədi. Yəni ki, gördü ki, hadisələr o istiqamətdə inkişaf etmir. Ona görə də hər şeyi bir önəcə dedilər ki, bu nə istəyirsiz eləyir. Təbii ki, qanun çərçivəsində. Çox arxayın aparır ona görə ki, arxayındır. Bilir ki, cəmiyyətdə o dəstək yoxdur bu qüvvələrə qarşı. Üstəlik, xüsusi bir xarici faktor yoxdur. Bəli. Yəni, var, yüngülvarı qeyd eləyir onu. Rusiyanı göstərir. Amma o səviyyədə deyil. Çünki Rusiya görür ki, orada bir güc yoxdur. Güc olmayan yerə, mənasız yerə belə deyək, hansısa bir şəkildə müdaxilə eləməyə ehtiyac yoxdur. Dəstək nə qədər bacarırsa, informasiya ilə mi, tutaq ki, hansısa bir şəkildə hərəkətlərlə mi, yeri gəlmişkən, elə onu qeyd eləyək ki, əgər Karasin Seyidovla görüşdəki deyəndə ki, Xankəndində perspektivdə məhz konsulluq açmaq istəyirsə, bu da Ermənistana bir təzyiq forması da. Təbii ki, Azərbaycanla münasibətlərin normallaşması deməkdir, normal vəziyyətdə davam etməsi deməkdir və Xankəndinin özünü artıq Azərbaycan Respublikasının süveren ərazisi kimi qəbul edib, həmişə yadızadım, onlar deyirlər ki, mübahisəli ərazi və yaxud da deyirlər ki, Paşinyan tanıdı deyən, onun üçün biz də tanıdıq. Belə ifadələr işlədirlər, amma artıq konsulluq açmaq istəyirlər. Sizcə o publikaya hesablanmış açılamadı, yoxsa... Məncə, yox, publika... Rusiya-Azərbaycan münasibətləri normaldır. Orada konsulluq açdı da, açmadı da. Normal münasibətlərimiz var. Mənə elə gəlir ki, o daha çox Ermənistan publikasının xüsusilə iqtidarına yönəlmiş ki, qarşı ona qarşı olanları bir qıcıqlandırsın və desinlər, görürsünüz də, biz nə vaxtsa Rusiya bizim tərəfimizdə idi, sizin apardığınız siyasət nəticəsində Rusiyadan uzaqlaşdınız və Rusiya artıq Xankəndində, təbii ki, onlar Stepanakert deyəcəkdilər, orada konsulluq açmaq istəyir. Yəni, bu da bir addım idi. Təbii ki, Karasin öz sözünü demir, dövlətin sözünü deyir. Yəni, deyək ki, parlamentin nümayəndəsidir, parlamentin Rusiya Federasiyası Şurasının sədri kim? Yox, o elə dövlətin mövqeyidir, elə Putinin mövqeyidir. Onu bilə ki, odur. Yəni, siz deyən kimi, əgər sabahlar hətta bu karyerist keşiş, mən bunu başqa ad qoymuram, yəni ki, bu adam siyasi lider deyil, 30 illik dini fəaliyyətinə son qoyub kariyerə qazanmaq istəyir. Var dövlət pul, görürsünüz, Paşinyan nədə itham edir ki, Velisabetdə gəzirdin, indi sən gəzirsən helikopterdə, sən pullar, sən elə o 4 əyaqlı kreslo düşündürür. Çünki onun özünü o düşündürür. O Paşinyanı başqa cür tənqid edə bilmir. İstənilən prezidentə deyərsən ki, sənə şey düşündür, kreslo düşündür. Düşünürdə ki, 2018-ci ildə Paşinyan eyni yolla hakimiyyətə gəlmişdi. Amma o zaman da deyil, o ssenari deyil və 20 illik Qarabağ klanının, Koçaryanın, Sarkisyanın yaratdığı anti belə cəmiyyətə doğru, cəmiyyətə ikrah doğuran bir proses də eləməyibdir. Hər halda yenə deyirəm, onlar Paşinyandan müəyyən narazılıqlar olsa da, Ramonozlu, ona qarşı çıxanlara qarşı ümumiyyətlə nifrət var, nəinki narazılıq məsələsi. Ona görə də, yəni ki, Ermənistandakı vəziyyətin dəyişməyini hətta belə də ki, göstərsək ki, perspektivdə dəyişə bilər, onun Azərbaycana və yaxud da ki, Qarabağ məsələsində heç bir aidiyyəti yoxdur, heç bir məsələ yoxdur, əksinə özlərinə ziyan etmiş olacaqlar. Konstitusiyanı dəyişməyəcəklər, yenə ki, Paşinyan deyir ki, mütləq referendum keçirtmək lazımdır biz bunları. Eləməyəcəklər, bizlə münasibətlərini körlamış vəziyyətdə saxlayacaqlar. Bu istiqamətdə yalnız özlərinə ziyan edəcəklər. Bizim üçün heç bir belə deyək ki, zərəri xüsusi maraqlarımıza uyğun olmuyor. Təbii, biz istəyirdik ki, sülh müqaviləsi bağlansın, tezliklə bağlansın. Sülh müqaviləsini bağlanarsa, kənar qüvvələrin Cənubi Qafqaza təsiri xeyli azalacaq, çünki bəhanələri kəsiləcəkdir. Necə ki, bax, indi fikir verin. Siz elə qeyd elədiniz ki, çıxışınızın əvvəlində də qeyd elədiniz, biz əvvəlcə söhbətimizdə də ki, Papikyan müdafiə naziri Brüsselə səfər edib, elə mi? Biz fikirləşək ki, Brüsselə səfərdə NATO mərkəzi qərargahında görüşəcək, baş idarəsində, baş qərargahda görüşəcək.
NATO-nun üzvü olası da deyil. Yəni ki, nə NATO onu qəbul eləyəsi deyil, NATO ona silah da verəsi deyil. Yəni ki, NATO adından silah tədarükü olası deyil. Hə, Fransa NATO üzvüdür, amma silah verir və alınan məlumatlara görə artıq o bastionların, yəni o güyakiz rehli maşında çox ikinci bir partiyasını, ikinci partiyasını tədarük eləyir, təhvil vermək üzrədir. Olsun, Ukrayna ondan imtina elədi ki, heç nəyə yaramayan bir maşında. Biz onlardan, biz onları nəzər almalıyıq. Arzu bəy, biz necədir? Orada baş verə biləcək istənilən hərbi, siyasi, iqtisadi proseslər, yəni bizim diqqətimizi çəkir. Təbii. Aydın məsələdir. Və buna uyğun olaraq da, öz maraqlarımıza uyğun olaraq da biz müəyyən addımlarımızı, uyğun olan addımlarımızı, mən demirəm əks addımlarımızı, uyğun olan addımlarımızı atırıq. Yəni ki, sabah Hindistandan da yeni silah ala bilərlər, Fransadan da, Avropanın başqa ölkəsindən də ola bilsin ki, silah tədarükü Yunanistandan misal üçün silah alsınlar, yəni bu istiqamətdə belə bir şeylər eləsinlər. Və yenidir, biz bunları nəzərə alırıq, diqqətdə saxlayırıq, amma onun perspektivdə Azərbaycanın maraqlarına, Azərbaycanın süverenliyinə heç bir zərəri dəyəsi deyil. Ermənistan daxilindəki mövzudan uzaqlaşmamış bir məlumat diqqətinizə çatdırım ki, Ermənistan polisi İmmerməni Katolikosu 2-ci Qaragenin Sərdarabad Memorial Kompleksinə daxil olmasına mane olub, yolu kəsib, görüntülər yayılıb. Yayılan görüntülərdə erməni din xadimlərinin Katolikosla birlikdə necə keçməyə çalışdıqları görünür, lakin polis tərəfindən onların qarşısı alınıb deyə qeyd olunub və o da qeyd olunub ki, bu müstəqil Ermənistan tarixində ilk dəfədir ki, Katolikosun qarşısı kəsilir. Yəni, bilirsiniz, Arzu bəy, təsir əks təsirə bərabərdir. Siz yolu kəsirsiniz, Paşinyana görə mane olursunuz, yəni dövlətin başçısına mane olursunuzsa və bunu din nümayəndəsi eləyirsə, aydın məsələdir, dövlət də əks təsir göstərəcək, həmən ikinci qarəgeni qəbul etməyəcək. Yeri gəlmişkən, bilirsiniz də, bu indiki halda öyüdür. Bir dəfə də televiziyada yeni il təbriki məsələsində adətən həmişə birinci çıxış eləyirdi axı ikinci Qaregin, sonra dövlət başçıları çıxış eləyir. Məs onun da qarşısını aldı ki, din bu qədər, kilsə bu qədər dövlətin işinə qarışa bilməz. Elə qarışdığına görə, yüz illərdir qarışdığına görə Ermənistan dövləti, yalnız belə deyək də, müəyyən mərhələdən bir, qərinələrdən bir, 20 ildən bir, 30 ildən bir faciələr yaşayırlar. Özləri də etiraf eləyirlər. Mən bunu fakt olaraq deyirəm sizə. Bizim Tərtərin qonşu Ağdərədən hadisələr lap təzə başlayanda biz getmişdik ora, yəni ki, hələ onda gedib gələ bilirdik, 88-ci il idi. Orada bir erməni deyəndə ki, biz niyə bu işlərlə məşğulsunuz, niyə belə eləyirsiniz, belə idi. 100 il çatıb bizim qırılmaq vaxtımızdır. Və özləri etiraf edirlər ki, biz mərhələ-mərhələ bu işlərlə belə də ki, çatıbdır. Səhv siyasət, səhv ideologiya daha doğrusu, səhv ideologiya səhv siyasətə gətirib çıxardır və orada heç bir xeyir yox. Kim öz maraqlarına, Türkiyə maraqlarına bir qarış torpaq verəsidir, ya biz bir qarış torpaq, hətta uzun müddət işğal altında qaldısa da, biz buna zəif olduğumuz dövrdə belə də ki, heç bir güzəşt etmədik. Güzəşt olmayacaq, güzəşt olmaz. Bundan sonra nə fikirləşirlər? Özü o, ona görə Paşinyan onlar üçün çox müsbət işlər görür. O əlindəki o qızılı suyuna çəkilmiş xəritə var, Ermənistanın xəritəsi. Deyir ki, biz bunu qorumalıyıq. Yəni ki, real olan budur. Başqa şey real deyil. Necə ki, Türkiyənin, Azərbaycan ərazisində, hətta Gürcüstanın Cavaxı ehtiyasında torpaq axtaracaqlarsa, bax o ifadə vardı, Paşinyan dedi, vətən və dövlət nədir? Siz vətəni ayrı fikirləşirsiniz, dövləti ayrı fikirləşirsiniz. Dövlət olan bu nədirsə, elə vətən də budur. Başqa yerdə vətən axtarmamalısınız. Yəni, mən o çəkdiyim ki, bu əlların ərazi iddiaları var, üç dənizin arasında yaxıyor ki, hansısa böyük, hər şeyin də adını böyük qoyublar. Böyük Tigran, böyük Kilikiya, böyük Kilsə, böyük deyilsən, amma adını qoyursan belədir. Çox üzr istəyirəm, həmişə şərəfsiz adamlar ən çox namusdan, qeyrətdən, şərəfdən danışanlar olurlar. O cümlədən də bax, ermənilər deyilə, dövlət yox, torpaq yox, ərazi yox, dövlətdən, dənizdən dənizə danışırlar. Bax, onların xarakteridir. Çıxışınızı nə qeyd etdiniz? Papikyanın Brüssel səfərinə elə o məsələyə gəlmək istəyirəm. Sizcə, Avropa İttifaqı Ermənistan-Azərbaycan arasında sülh danışıqları istiqamətində pozitiv tempi müşahidə edərək Ermənistandan bildiyiniz kimi 102-ci diviziya gümrüdə var, onun çıxarılmasını istəyəcək və buna qarşı olaraq Ermənistanın müdafiə təhlükəsizliyi baxımından gücləndirməyə hesablanmış qərarları əldə oluna bilərmi? Bilirsiniz, sözümün əvvəlində dedim, bax ki, nə NATO-ya qəbul olmasıdır, nə oğullar qədər NATO-ya girəsidir, nə də NATO-ları qəbul etsidir, o uyğun deyil, yəni NATO-nun əsasından. Sadəcə olaraq,
Cənubi Qafqaz uğrunda Qərb və Rusiya arasında biz bilirik ki, qlobal güclərin təsir mübarizəsi gedir. Və bu təsir mübarizəsi uğrunda bu və digər addımlar atılır. O Fransanın atdığı addımları biz bilirik. Daha çox diasporanın belə də ki, təsiri ilə, o cümlədən də Fransanın Türkiyə və Azərbaycana olan mənfi münasibətləri ilə buradan qaynaq. NATO isə, məsələ siz deyən kimi, çalışır ki, Avropa İttifaqı ilə Ermənistanın münasibətlərini biraz da yaxınlaşdırsın. Yeri gələndə Avropa İttifaqının hansısa bir dəstək olsun. Misal üçün, NATO ilə yaxınlaşmaq perspektivdə NATO sisteminə keçmək, yəni Rusiya silahlı qüvvələri sistemindən çıxıb NATO sisteminə keçsinlər. Necə ki, bizə deyirlər ki, biz Türk ordusunu götürürüksə, nümunə kimi götürürüksə buradakı vəziyyəti, yəni ki, NATO-ya uyğundur. Bunlar da Ermənistanı maksimum çalışırlar ki, Rusiyanın təsirindən, Rusiya hərbi qüvvələrinin təsirindən çıxardı, bundan eləsin. Bundan başqa əlavə bir şey gözləmək olmaz. Və siz dediyiniz kimi, onların hərbi müdafiə qabiliyyətini yüksətmək, NATO onlara tapança da verəsi deyil. Yəni ki, NATO adından mümkünü deyil. NATO təlim keçirə bilər onlarla, həmişə də keçirdibdir yeri gəlmişkən. Mümkündür ki, orada, mən yadımda da axırıncı dəvə təlimlərdə yalnız həkimlər briqadasını cəlb etmişlər ki, həkimlər necə kömək eləyə bilərlər. Bu tipli təlimlər keçə bilərlər, yaxınlıq və bunu təbii ki, göstərirlər ki, Rusiya göstərirlər ki, Qərb yavaş-yavaş addım-addım gəlir. Rusiya da bunu bilir. İndi Rusiya o qlobal güclərin hansısa şəkildə bölgədə qarşılaşmağı İqtisadi cəhətdən, siyasi cəhətdən, hərbi cəhətdən qarşılaşması, mən inanmıram hərbi cəhətdən qarşılaşarlar, bu mümkünsüzdür, amma iqtisadi cəhətdən elə bir vəziyyət yaranır ki, Rusiya təsir eləyəndə NATO demirəm, mən Avropa İttifaqı, Avropa ölkələri, Amerika Birləşmiş Ştatları da maksimum çalışarlar ki, onları maliyyə cəhətdən yardım arasınlar, kömək eləsinlər. Yenə deyirəm, Papikyanın səfərində maksimum burada görüntü daha çoxdur. Nəinki konkret nələrsə həll olunması. Amma təbii ki, biz bu məsələyə belə də ehtiyatla yanaşmalıyıq. Bilməliyik ki, proseslər bu görüşdən sonra hansı istiqamətdə gedir. Son olaraq 3-4 dəqiqəmiz qalır. Gürcüstandakı vəziyyəti sizinlə şərh etmək istəyirəm. Bildiyiniz kimi, hazırda parlamentdə agentlər haqqında qanun layihəsi müzakirəsi davam edir. Zorabaşvili veto qoymuşdu. Vetonun götürüləcəyi gözlənilir. Yox, vetonun 4 həftə vaxtı var. Hə, 4 həftə vaxtı var. Yəni, keçən həftədən gördüm, yəni hələ bir 3 həftədə vaxtı var. 3 həftədən sonra yenidən qəbul olunsa, o veto gücdən düşmüş olur. Bilirsiniz, Gürcüstandakı proseslər Ermənistandakı etirazlarla eyni deyil, deyəsək ki, Gürcüstanda o siyasi şuur, ictimai siyasi şuur, təfəkkür, Avropa təfəkkürü daha güclüdür. Və kifayət dərəcədə güclüdür. Mən hətta deyirdim, Saakaşvili dövründən də artıq şəkildə 200 min nəfərin küçüyə çıxması, könüllü şəkildə küçüyə çıxması, etiraz bildirməsi və dayanmadan, səngimədən prosesi göstərməsi o göstərir ki, Gürcüstanda vəziyyət heç də, yəni ki, yalnız iqtidarın xeyrinə deyil. Bugün parlamentdə iqtidarın xeyrinədir, yəni ki, mümkündür. Amma sabahları nələr olacağını bilmirik. Hətta o veto götürülsə belə, yəni ki, bilirik ki, 3 həftədən sonra vaxtı çatır, yenidən müzakirə olunacaq, yenidən qəbul olunacaqsa, bu o demək deyil ki, elə Gürcüstan və cəmiyyəti bundan sona qədər razılaşacaqdır. Çox Avropanın özünün də bir belə də ki, təzikləri var artıq. Siz fikir verirsiniz, bayaqdan sözlə eləyirdilər. İndi isə artıq müzakirələr gedir ki, konkret hansı məhdudiyyətlər qoyulacaqdır Gürcüstana. Gürcüstanda vəziyyət tezliklə bitəsi deyil. Yəni ki, deyək ki, yay ərəfəsində müəyyən bir sakitçilik ola bilər bəlkə də. Amma mən hesab edirəm ki, elə yayın özündə də davam eləyəcəkdir və payızdan da etibarən bu proseslər yenidən qarşı alovlanacaqdır. Və o dərəcəyə çata bilər ki, vaxtından əvvəl seçkilərə gətirib çıxarılsın. Çünki proses yeri deyirəm, belə deyək ki, Baqrat Qalstanyanın etirazları səviyyəsində deyil. Çox güclü ictimai siyasi şuur və onların arxasında dayanan qüvvələr, yəni ki, hiss olunur ki, Gürcüstan da müəyyən məhdudiyyətlərlə üzləşəndə mümkündür elə bir vəziyyət yaransın ki, vaxtından əvvəl seçkilərə gedilsin. Təşəkkür edirəm İlham Əlim. Buyurun, çox sağ olun, ətraflı geniş şərhiniz üçün. Belə dəyərli tamaşaçılar, bu saatda olan efir vaxtımız sona çatır. Sizdən yayın bəyinə paylaşmanızı və bu şəkildə bizə dəstəyinizi ifadə etməyinizi xahiş edirəm. Növbəti görüşlərə dək hələlik sağ olun, salamat qalın.